Düz təqdim edeyim. Mən İsmail Öfkil oğlan Məsum oğlu Mingəçevir şəhərinin Azqres qəsəbəsi Cəmil Əliyev 13-1 mənzilində yaşayırım. Problemimiz nədir? Bax, deyirsiniz ki, bankla bağlı problemimiz var, bank sizi alladıqdı və kredit verdi. Bu necə baş verir? Gəlinim İsmailova Ülkər Kərəm qızı, yoldaşım İsmailova İradə Maqsud qızı 2014-cü il noyabr ayında İnkişaf üçün Maliyyə MMC BOX təşkilatı Mingəçevir filialından kredit götürmüşdür. Onlar ora gedəndə manatla pul istəmişlər. Onlar demiş ki, biz sizə manat verəcək. 4000 ABŞ dolları yazıb 3100 AZN pul vermişdilər. Neçəncidir? 2014-ün noyabr ayında. Biz 2 ay həmən pulları gəlinim ödəyib, 2 aydan sonra dollar 105 olanda İnkişaf üçün Maliyyə MMC-nin sədri zəng elədi, onlar ora getdi. Əvvəlcə bir illik müqavilə bağlanmışdı, müqavilənin vaxtı uzandı 16 aya, həmən pulları da ödədik, 105 ilə ödədik. Ondan sonra 2 ayda 300-600 manatda pul ödədi, hər gün bizə zəng elədi ki, bizi hədələdi bankın müdürü Aslanov Şirin Həbiboğlu. Qapıya gəlib yoldaşıma dedi ki, pul keçirin. Müqavilə 16 ay bitəndən sonra 2 ayda biz 600 manat pul ödəmişik. Ondan sonra bizə təmizlik kağızı vermədi, qapımıza gəlib yoldaşıma hədə qorxu gəldi ki, 200 dollar olsa da ödəyəsiz. Mən də yoldaşımı götürüb həmən filialın müdürün yanına getdim. Dedi ki, həmən sözləri təkrar elədi, məni hədələdi. 800-900 manat. Dedi, səni məhkəməyə verəcəm. Aradan bir il keçəndən sonra, 2 il keçəndən sonra, 2017-ci sentyabrında mən bankomatdan pensiya kartımı çıxardanda pul olmadı, nə də yoldaşımın pensiyası da pul çıxmadı. Sonra mən gedib maraqlandım, bilsiz məhkəmə olub, bizim pullarımızı tutdurubdu. Hansı mı? Bütün məbləği? 50%, 50% məbləğində hərəmizdən 2 ay tutulubdur, onu da özüm gedib güc balayla orada yalvarmışam ki, mən zamində öləm. Məhkəmə işçilərindən oradan icra bölməsinin də o banka verdiyi məhkəmənin qərardarını almışam. İndi də təzdən bizə yenə 400 dollara yaxın borc var deyib məktub gəlibdir. Halbuki gəlinim Səmədova Gülnar Qudrət qızından pul götürüb 315 manatdan başlayaraq 309-18 ay pulumuz oradadır, 5453 manat, üstəgəl 447 manatımız da oradadır, 5900 manat orada var. Bunlar təzə cədvəldə, ancaq gəlinin adına açdıqları hesabda banki verən mütəxəssisin adı yoxdur. İki dəfə cənab prezidentə müraciət eləmişəm. Cənab prokurora müraciət eləmişəm, onların müraciətinə əsasən Maliyyə Nazirinin Nəzarət Palatasında da həmən qurumun hüquqşünasları, həmən bankın hüquqşünasları yenə təzə cədvəl tərtib ediblər, təzə cədvəldə nə 315 manat, nə 5900 manat yoxdur. Çeklər buradadır, çeklərdə 300 manat, onlar 300 manatlar hamısı buradadır, amma onların təzə cədvəlində 300 manat, 319 manat, 5900 manat yoxdur. Bəs siz ödədiniz qulaqlara girin? Təzə cədvəllə bizi şərliyib, böhtən atıb, hədə qorxu gəlib məhkəmədə
mən həmin müddətdə qan təzyiqi tapdım. 240 qan təzyiqi ilə Mingəçevirdə 2 nömrəli poliklinika skora 10 gün müddətində məni bütün analizlərdən keçirdi. 200 bala ilə təzyiqimi aşağı saldı. Ucə pulum yoxdur dərman almağa da. Mən Mingəçevir şəhərinin XəzərTV televiziyasının filialına zəng elədim, çəkiliş apardı. Dedi, mən köməklik eləyəcəm. Sonra da o saytda dedi ki, mən bunu saytə qoyacam. Oradan da bütün kanallar gələcək. Heç bir kanallar mənə cavab vermədi. Allahdırsa ya. Bilmirəm, allanıb allanmamağını. Heç bir kanallar da bizə köməyimə gəlmədi. Mən oradan hamıdan müraciət istədim. Mən yenə də cənab prezidentdən, cənab prokurora Azərbaycanın birinci xanımı, Mehriban xanıma müraciət eləyirəm. Çünki sizin məktubunuz, mən başa düşürəm ki, bu məktublar sizə çatmır. Göndərilən məktubların əsasında yenə mən zamin kimi gedirəm. Biz o bilək, siz banka getmədən, sənət vermədən sizi zamin kimi tanıyırlar. Mən əvvəldən orada ola bilsin ki, iş yerində ayrı iş yoldaşlarından pul götmüşük. Bizim ailə orada 4 dəfə pul götürüb. Onlar gəlinlə, yoldaşımla müqaviləni 32%-dən bağlayıblar. Mən bunu da güzəşdə gedirəm, buna da heç nə demirəm. XəzərTV-də eşitdiyimə görə pensiyası boşluq olsa da məhkəmə onun pul tutmağa ixtiyarı yoxdur. Sonra XəzərTV-də deputat, möhtərəm deputatlar da çıxış eləyir ki, biz tolerant ölkədəyik, qanun hamı üçün birdir. Mən Mingəçevir şəhərində bu qanunlar heç biri işləmir. Bizim üçün bu qanunlar yoxdur. Xahiş edirəm. Mənə... Sizə bir şey deyim. Siz ekspertizə təyin olunmaq üçün müraciət eləmişsiniz? Eləmişəm. Hamısı mənim ziyanıma gəlib. Hamısı mənim ziyanıma gəlib. Güya mən onlara pul ödəməliyəm. Mən zaminəm. Zamində döyüləm. Yəni, heç banka getməmişsiniz. Xeyr, mən bankın müdürünə deyirəm ki, kamerada mən zaminəm mi? Deyir, sən havaqsa, haradasa qol çəkmişsən. Deyirəm, bəli, biz oradan pul götürmüşük. Sonra bankın müdürü, mən axırıncı dəfə gedirəm bankın müdürünün yanına, yoldaşımla, mənə deyir, siz cinayətkarsınız. Deyirəm, nəyə görə? Deyir, puluna heyfin gəlmir, məktub yazırsan. Mənim pulum çoxdur, onsuz da sən mənə qalib gələ bilməyəsən. Siz bundan şantaj edir, deyil mi? Heylə çıxır da, deyil, qalib gələ bilmir. Mən də deyirəm ki, mən məktubları özüm yazıram. Heç bir xərcim çıxmır. Düzdür, hər məktuba 2 manat xərc olsa da, mən birinci dəfə Daxili İşlər Nazirinə, Ədliyyə Nazirinə, 2 dəfə cənab prezidentə, 2 dəfə cənab prokurora məktub yollamışam. Yenə də onların məktubun əsasında heç bir köməkliyi, o həmən bankın hüquqşünasları demək Nazarət Palatasında da var. Kaspiyan Plaza ofisinə də həmən bankın müdürün yanına girməyə oranın hüquqşünası qoymadı. Dedim, Mingəçevir xırda bir şəhərdir. Bir xırda şəhərindən ötəri opşi bankın adını niyə batırırsan? İcazə ver, mən Cəmil müəllimin yanına gedim. Orada da icazə vermədi. Mən dərman almağa pulum qalmayıb, mənim ürək damarım tutulmuşdu İrana. İranda malcədə olmuşam, onlar mənə kart veriblər. Həmən kartın əsasında mən ora gedəndə, fars dilində, ingilisində. O kartın əsasında məni həkim yoxluyur, az pul ödəyirəm. Həm orada böyrəyim, mədəmi malcə eləyiblər, prostatdan malcə olunmuşam. Bütün malcələr yarımçıq qalıb. İkindir, üçün... Pulsunlar yenə sizdən. Məktub gəlibdir, bu qədər pul ödəməlisiniz. Pensiyadan çıxırlar yenə? Yəqin ki, o çağırışdan sonra pensiyadan tutacaqlar. Ona görə mən bütün Milli Məclisdən, bütün Azərbaycanın hüquq mühafizə orqanlarından, prezidentdən,
Mehriban xanımdan, cənab prokurordan xahiş edirəm bu işi araşdırsınlar. Bunların təzə cədvəldə qorduqları yerdə bizim keçirdiyimiz pulların sunması yoxdur, ayrı sunma qoyublar. Bankda işləyən mütəxəssis xanımın adı yoxdur, gəlinin adına olan hesab nömrəsinə orada ayrı məbləğlər qoyublar, məni də yalandan zamin kimi. Sənədləri saxtalaşdırırlar da deyirsən. Halbuki, bəli, halbuki bankın bizə 1047 manat borcu var, təzədən 500 manata yaxın üçümüzə boş gəlib.